nəvələrinin Həsən və Hüseyn radiyallahu anhın atasıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm ilə bir yerdə döyüşlərin hamısında, demək olar ki, hamısında iştirak edib, bir neçəsindən başqa çox cəsur, şücaətkar bir sahabı olub, Rasulullah sallallahu aleyhi və səlləmə ağac altında beyət edən, beyət-ur ridvan deyilir buna, sahabələrdən olub və o beyətdə iştirak edən sahabələri Allah subhanahu teala günahlarını bağışlayıb və onlara cənnəti vəd edib. Həmçinin Harun Musaya yaxın olduğu kimi Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxın olub və sağlığında ikən cənnətlə müjdələnib. İbn Abdülbar rahimahullah bu möhtərəm sahabəni vəsf edərkən deyir ki, Əli ibn Əbi Talib radiyallahu anhu orta boylu, qara gözlü, 14 gecəli ay kimi gözəl simalı, iri bədənli, enli kürək, əlləri möhkəm və iri, qəd qamətli, boynunun dərisi zərif, saçları seyrək və uzun, uzun saqqallı, çiyinləri iri, bazısı çiyninə sıx, bitişik, cüssəli, qolları çox möhkəm, özü də qorxu bilməyən, olduqca qüvvətli və şücaətkar bir adam idi. Birisinin qolundan tutduqda onun nəfəsini kəsər, döyüşlərdə də öndə gedərdi. Radiyallahu anh. Bu səhabənin əsil nəsəbinə gəlincə, Əli radiyallahu anh olduqca əsil, nəzabətli bir nəsildəndir. Əli ibn Əbu Talib Abdümənəf, ibn Əbdülmuttalib, ibn Hişəm, ibn Əbdümənəf, ibn Qusey, ibn Kiləb, ibn Murra, ibn Ka'b, ibn Lüey, ibn Qalib, ibn Fəhr, ibn Malik, ibn Nadr, ibn Kinana, ibn Xüzeymə, ibn Mudrikə, ibn İyas, ibn Mudr, ibn Mudar, ibn Nizar və ibn Ma'd, ibn Ədnan. Əli ibn Əbi Talib radiyallahu anhü, Peyğəmbər sallallahu aleyhi və sələmin əmsi oğludur. Belə ki, atası Əbu Talib və Peyğəmbər sallallahu aleyhi və sələmin atası Abdullah doğma qardaşdır. Əli radiyallahu anhün nəsəbi şərəfli nəsəb sayılır. Çünki bu, Peyğəmbər sallallahu aleyhi və sələmin nəsəbidir. Həm də bu şəcərənin davamı İsmail aleyhissalam və onun atası İbrahim aleyhissalama qədər yüksəlir. Həmsinin onun nəsəbi Əbu Bakr, Ömər və Osman radiyallahu anhə də 7-ci babası Kəbdə birləşir. Yəni onlarla da qan qohumudur. Əli radiyallahu anhə dünyaya gəldikdə anası Fatimə radiyallahu anhə ona Əsəd adını verir. Lakin bir müddət sonra atası Əbu Talib gəlir və onun adını dəyişdirir, ona Əli adını verir. Əsəd, ərəbcədən tərcümədə şir deməkdir. Rəvayət edilir ki, Əli ibn Əbi Talib radiyallahu anhu Xeybər döyüşündə mərhəblə təkbətək vuruşanda, təkbətək döyüşə çıxanda iki misra beytlə özünün kim olduğunu ona göstərir. Deyir ki, anamın Heydər adlandırdığı mənəm, meşələr şiri tək, zəhimli görkəmliyəm. Şir olduğunu, yəni şir kimi cəsarətli, qüvvətli olduğunu düşmənə göstərir və bununla da onun qəlbinə qorxu salır. Hətta rəvayətə xəbər verilir ki, o döyüşdən qabaqki gecədə mərhəb yuxuda bir şirin onu öldürdüyünü görmüşdür. O boyda pəhlivanın canına qorxu düşür. Və təkbətək döyüşdə Əli radiyallahu anh onu yenir. Qalib gəlir, onu öldürür. Hərçənd, Əsəd də gözəl addır. Şir deməkdir. Lakin, Əbu Talibin
ona verdiği ad daha güzeldi. Ali, yani uca olan. Bu sahabenin kunyasına gelince, radiyallahu anh'ın üç kunyası var. Ebul Hasan. Birinci kunyası budur. Yani Hasan'ın atası. Kunya, Arapça bir ismin evveline Ebu, yani ata veya Ummu, yani ana sözlerinden birini koymakla emele gelen ayamadır, legabdir.